Hoş gördük. Bugünkü verilişimizin qəhrəmanı Amerika rejissoru, ssenari müəllifi Ryan Patrick Murphy'dir. Ryan Patrick Murphy əsasən seriallar çəkməklə tanınıb. 2000-ci illərdə o xor, düşmənçilik, Amerika tarixinin cinayətləri seriallarını çəkdi və böyük uğur qazandı. Düşmənçilik serialı hələ indi də efirlərdə gedir. Amma hər şey yaxşıların yaxşısı adlı serialdan başladı. 1999-cu ildə çəkdi, həmin serial bəyənildi və iki mövsüm televiziya ekranlarında nümayiş etdirildi. Ryan Murphy'nin Ən Yaxşılar serialı Kennedy High Məktəbinin yuxarı sinif şagirdlərinin həyatından söz açır. Bu məktəbdə qruplaşma əmələ gəlib. Ən yüksək təbəqə, necə deyərlər, seçilmişlər qrupuna idmançı məktəblilər daxildir. Bu qrupun nümayəndələri özlərinin xüsusi qaydaları ilə məktəbin gözə görünməz tərəfini idarə edirlər. Digər qrupun nümayəndələri isə bəxtsiz və taleyi gətirməyənlər adlandırılır. Brooke və Sam yuxarı sinif şagirdləridir. Amma bu qızların birincisi öz komandasının lideridir. İkincisi isə məktəb qəzetində jurnalist çalışır. Daim ixtilafda, gərgin münasibətlərdə olan bu iki qız bir gün ümumi dil tapıb bir dam altında yaşamağı məcbur olurlar. Çünki Brooke'un atası Sam'in anası ilə evlənməyi qərar alıb. Serial 1999-2001-ci illərdə nümayiş etdirildi. Ssenari müəllifləri Ryan Murphy və Gina Matthews 3-cü mövsümün çəkilişlərinə də hazırlaşırdılar. Amma reyting aşağı düşdüyündən 3-cü hissə çəkilmədi. Təəssüf ki, audiovizual sənət növlərinin əksəriyyəti reytingin qurbanı olurlar. Buna baxmayaraq, Ən Yaxşılar serialı bir neçə beynəlxalq mükafata layiq görüldü. 2003-2010-cu illərdə telekanallarda Ryan Patrick Murphy'nin Bədən Hissələri Qəribə adlı bir filmi serialı nümayiş etdirildi və serial doğrudan da həm qorxu, həm də böyük marağa səbəb oldu. Eyni zamanda həmin serial qara yumorla zəngin idi. Serial 45 nominasiya üzrə müxtəlif mükafatlara təqdim olundu və ən yüksək mükafatlara Emmy, Qızıl Globusa layiq görüldü. Müsahibələrin birində Ryan Patrick Murphy dedi, filmdə gördüyünüz o tibbi hadisələrin əksəriyyəti uydurulmamışdır, real həyatdan götürülmüşdür. Bədən hissələri serialı dramatik elementlərlə, qara yumorla zəngin filmdir. Ryan Murphy bu serialı Brett Fletcher'la birgə yaradıb. Filmin qəhrəmanları həkimlərdir. Sean McNamara və Christian Troy iki istedadlı plastik cərrahlardır. Onlar gözəl xanımları estetik əməliyyat vasitəsilə daha da gözəlləşdirirlər. Onların şəxsi klinikası Miami-də yerləşir. Əməliyyatın haqqı həddindən artıq baha olsa da, yaşa dolmuş, imkanlı qadınlar gözəlliklərini qoruyub saxlamaq üçün istənilən məbləği verməyə hazırdırlar. Xarakter etibarı ilə Sean və Christian tam fərqli olsalar da həyatda möhkəm dostdular. Aralarında bəzən mübahisələr baş verir, çünki hər ikisinin həyata baxışı, xüsusən də qadınlara münasibəti tamamilə fərqlidir. Sean çox ciddidir, həyat yoldaşının dedikodusundan və yetmə oğlunun problemlərindən uzaqlaşmaq üçün büsbütün özünü işinə həsr eləmişdir. Hətta Hipokrat andına sadiq qalıb, yanğından zərər çəkmiş insanlara pulsuz əməliyyat edir. Kristian isə əksinə, yalnız öz mənafiyə naminə çalışır və fürsət düşdükcə xoşuna gələn xanımlarla romantik münasibətlər yaşayır. İçki, qadınlar və pul naminə Kristian hər şeyə, yalana, xəyanətə, hətta cinayət törətməyə hazırdır. Sean rolunda Dylan Walsh, Kristian rolunda Julian McMahon çəkiliblər. Film bütövlükdə 45 nominasiyaya namizəd oldu. Qızıl Globus və Emmy mükafatlarına layiq görüldü. Tənqidçilərin də, tamaşaçıların da böyük rəğbətini qazandı. 2009-2015-ci illərdə Ryan Patrick Murphy xor serialını çəkdi. 6 mövsüm. Serialda bir çox tanımış aktyorlar, kino ulduzları da çəkildilər. Serialda əsas hadisələr deməli, məktəbdə cərəyan edir. Yəni, bütün intriqalar da bu məktəbdə baş verən həmin xorda cərəyan edir. Fox telekanalı onu həm Amerika Birləşmiş Ştatlarında, həm Kanadada nümayiş elətdirdi. Hətta Gwyneth Paltrow və Adam Lambert də bu serialda rol aldılar. Film iki Qızıl Globusa və Emmy mükafatlarına layiq görüldü. Xor serialı musical, dram və komediya elementləri ilə zəngindir. Amerika Birləşmiş Ştatlarında və Kanadada Fox televiziyası vasitəsilə yayımlanıb.
Sürjetin əsasını Yeni İstiqamət adlı məktəb xoru və onun ətrafında baş verən intriqalar təşkil edir. Xorda oxuyan iştirakçıların 8-i filmin baş qəhrəmanlarıdır. Xorun rəhbəri həm İspan dili müəllimi, həm də məktəbin idman komandasının çox tələbkar məşqçisidir. Serialın ideya müəllifi Ian Brennan ssenarini öz həyat təcrübəsi əsasında yazıb. O, həyatda da Illinois ştatının məktəblərinin birində xor dərnəyinin fəal iştirakçısı idi. Əvvəlcə Ryan Murphy xor ssenarisi əsasında bədii film çəkmək istəyirdi. Amma proyektin həyata keçirmək çox uzun vaxt tələb etdiyindən fikrini dəyişdi. Televiziya prodüseri Mike Novick Brennanın dostu idi. O ssenarini Ryan Murphy'ə verdi. Əvvəllər oxuduğu məktəbdə xor dərnəyinin fəal iştirakçısı olan Murphy ssenarini çox bəyəndi və həmin ssenarini öz dostu Brett Fletcher'a göndərdi. Fletcher ssenarini Fox telekanalına təqdim elədi, kanal ssenarini oxudu, ancaq bir şərtlə onu ekranlaşdırmağa icazə verdi. Bu, mütləq serial olmalıdır. Serialın ssenarisini Brennan, Fletcher, Murphy ilə bir yerdə yazdılar. Filmdə hadisələr Ohio ştatında, Lima şəhərində cəryan eləyir. Murphy hadisələrin cəryan yerini Orta Qərbi ona görə hədəf götürdü ki, özü Indianada böyüyüb. Serialın hadisələri Hollywoodda, Paramount studiyasında cəryan eləyir. Rejissor əvvəl əsəbləşirdi ki, niyə onun Xor adlı filmini əla musical filminə oxşadırlar. Hətta bəziləri formasına görə onu Chicago musicalına bənzədirlər. Murphy deyirdi, hər halda mənim xor serialım vəkillər və polislər haqqında olan filmlərdən kəskin fərqlənir. Filmdə səslənən musiqi nömrələri, xüsusən mahnılar, sürjetin inkişafına xidmət edir. Rejissor iştirakçıların həyatında maraqlı hadisələri də filmə daxil edir. Məsələn, Chris Cooper neçə dəfə Ryan Murphy'ə həyatında baş verən qeyri-adi hadisələri danışıb onu güldürmüşdü. Murphy həmin məzəli hadisələri filmə daxil edib ondan soruşmuşdu. Belə hadisələrlə bağlı hansı mahnıları oxumaq istəyirsən? Filmdə xoreografiyada xüsusi yer ayrıldı və buna küllü miqdarda vəsait sərf edildi. Xor filmi nümayiş üçün bir çox ölkələr tərəfindən alındı. Avstraliyada serialın nümayişindən əvvəl baş rolun ifaçıları televiziya studiyasına gedib tamaşaçılarla bilavasitə görüşdülər. Xor həmçinin şərq ölkələrində, Hindistanda, Malayziyada, Singapurda və digər ölkələrdə də böyük uğurla nümayiş etdirildi. Və nəhayət bugün baxacağınız Ye, Dua et və Sev filmi haqqında. Film Elizabeth Hilbert'in Eyni adlı avtobiografik romanı əsasında çəkilib. Baş rolları Julia Roberts və Javier Bardem ifa ediblər. Film haqqında mən ətraflı məlumat verməyəcəm, filmə baxacaqsınız, amma filmin çəkilişi barədə bəzi məlumatlar var ki, siz onları bilməlisiniz. Ye, Dua et və Sev filminin çəkilişi romanda olduğu kimi 3 ölkədə aparılırdı. İtaliyada, Hindistanda və İndoneziyada. Baş rola dəvət olunmuş kino ulduzu Julia Roberts dərhal filmin müəllifləri qarşısında şərt qoydu. Baliyə bütün ailə üzvləri ilə gedəcək. Yalnız bu şərtlə filmdə çəkiləcək. Əslində bunu etməyə onun haqqı var idi. Çünki ssenarini aktrisa öz puluna almışdı. Oprah Winfrey-dən kitab haqqında heyrətamiz təriflər eşidən kimi Julia Roberts dərhal bu kitab əsasında film çəkmək qərarına gəldi. Filmi çəkmək üçün o öz köhnə dostu Gözəl Qadın filmi ilə onu məşhur eləyən rejissor Harry Marshall-a müraciət elədi. Amma həmin vaxt Marshall Müqəddəs Valentin günü bədii filmini çəkirdi. Ona görə də bu ekran əsərindən imtina etməli oldu. Hələ üstəlik Julianı həmin filmə, yəni yeni çəkəcəyi filmə əsas rollardan birinə dəvət elədi. Julia imtina eləmədi və eyni zamanda həm Müqəddəs Valentin günü, həm də Ye, Dua et, Sev filmində çəkildi. Julia Roberts'in filmdə oynadığı Elizabeth Hilbert real həyatda Ye, Dua et, Sev prinsipinə əməl eləsə də istədiyinə çatmadı, yəni xoşbəxt olmadı. Amma roman həqiqətən də böyük maraq doğurdu. 30 dilə tərcümə olundu və 12 milyon nüsxə ilə satıldı. Bir çoxları üçün bu roman psixologiya üzrə stolüstü kitab oldu. Çünki romanda ailə məişət problemlərinin əksəriyyətinə cavablar tapmaq olar. Ye, Dua et, Sev filmi insanın özünü, səadətini axtarması, daxili harmoniyası haqqında filmdir. Bu ekran əsəri bədbin ruhlu insanlar tərəfindən bir mənalı qarşılandı. Amma məhəbbətə inanan və boşanandan sonra yenidən ailə səadəti arzulayan əksər tamaşaçılar üçün çox böyük maraq kəsb elədi.
50 milyon büdcəsi olan bu film dünya prokatında 204,6 milyon dollar gəlir əldə elədi. Keçid alıram Kino Viktorina rubrikamıza. Ötən viktorinamızın qalibi Fərid Məhərrəm oldu. Gəlib Sinema Plus'dan öz mükafatını ala bilər. Mən fürsətdən istifadə edib, çəkiliş üçün gözəl şərait yaratdığına görə Sinema Plus'a dərin minnətdarlığımı bildirirəm. Və bugünkü viktorinanın sualı. Ryan Patrick Murphy iki bədii film çəkib, yəni seriallardan əlavə. Onun ilk bədii filmi necə adlanır? Hörmətli tamaşaçılar, indi sizi Ye, Dua et, Sev filminə baxmağı dəvət edirəm və həmişə olduğu kimi sizinlə gələn şənbəyədək xudahafizləşirəm. Sağlıqla qalın.